Son dəqiqə. Operativ qərargah ölkədə koronavirusu yoluxanların sayını açıqladı. Ətraflı videoda. Azərbaycanda koronavirus infeksiyasına 4943 yeni yoluxma faktı qeydə alınıb. Virusdan 1581 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan axar azı verilən məlumata görə analiz nümunələri müsbət çıxan 20 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 656284 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 624259 nəfər müalicə olunaraq sağalıb. Koronavirustan 8720 nəfər vəfat edib. 23305 nəfər aktiv xəstə sayını təşkil edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 14204 nəfərdir. Bu günə qədər isə ümumilikdə 6149156 test icra olunub. Deyə Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilib. Mərd TV olaraq mövzunu diqqətli saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.